Pandemiyaya görə toylara təxirə düşənlərdən biri də Best Model of the World'un qalibi tanınmış model Rüstəm Cəbrayılovdur. Primetime əs xəbər verir ki, 10 yanvar ayında Aysel adlı xanıma nişanlansa da, hələ də toy məclisi etmək nəsib olmayıb. Görünür, son günlərdə toylarla bağlı qəbul olunmuş qərar ikilinin üzünü güldürəcək. Bundan əvvəl isə cütlük bir araya gələrək payız ap havalı fotosesiya etdirib. Ən son maraqlı xəbərləri Primetime'ın YouTube kanalında izləyin. Xəbərə anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənin. Primetime bura çox maraqlıdır.